Ermənistan dövlət başçısının Moskvaya uzun müddətdir ki gözlənəndən səfəri nəhayət ki sentyabrın üçüncüdə baş tutacaq. Rəsmi mənbələrin informasiyasına əsaslanaraq demək olar ki Moskvada iki ölkənin prezidentlərinin görüşməsi Ermənistan üçün çox-çox vacibdir. Akharsarkisyan Rusiyanın paytaxtında bundan sonra kiminlə olacaq? Rusiya yoxsa Avropa Birliyi ilə sualına cavab verməlidir. Görünür Ermənistan prezidenti öz həmkarlarını Avropa ilə iqtisadi əlaqələrin heç bir daimə tərəfdarışı olan Rusiya ilə hərbi-texniki, iqtisadi əməkdaşlığa təsir etməyəcəyinə inandırmalı olacaq. Amma Ermənistan Avropa ilə razılıq imzalayandan sonra Rusiyanın yaratdığı gömrük ittifaqına necə daxil olacağı aydın deyil. Yəqin ki, bunun üzərindən xətt çəkmək lazım olacaq. Ermənistanda Rusiya-Azərbaycan əlaqələrinin əhəmiyyətli dərəcədə yaxşılaşmasından, bir sıra iri neft-qaz müqavilələrindən, Moskvanın Bakiyə silah satmasından narahatdılar. Bunun içində bir sıra erməni politoloqlar rəhbərliyi heç bir halda öz strateji tərəfdarı olan Rusiyadan ayırmamğa çağırırlar. Avropanın söz verdiyi xoş günlərin necə olacağı bilinmir. Rusiyanın xeyri isə aydındır. Sarkisyan-Putin görüşündə Dağlıq Qarabağ münaqişəsinin həlli məsələsinə də toxunulacağı gözlənilir. Lakin erməni politoloqlar Putin'in Bakıda münaqişənin ancaq sülh yolu ilə həll edilə biləcəyini dediyini, heç kimin Rusiya ilə Ermənistan arasında yaranmış çatların sonda bu münaqişənin tamamilə başqa cür həllinə gətirib çıxara biləcəyinə heç kimin zəmanət vermədiyini deyirlər. Qeyd etdək ki, nə Rusiya, nə də qondarma Dağlıq Qarabağ Respublikasını yaradan Ermənistan onu tanımıyır. Ona görə də ekspertlər hesab edirlər ki, Sarkisyanın Moskvaya gözlənən səfəri Ermənistan üçün qara dövrün başlanğıcı ola bilər. Zümrəd İbrahimova, Yurd Xəbər.